Bumpani, İtalyan məhsulları, Sultanı İsrail Mərkəzi, VIP Dental, Diplomat Kişi Geyimləri, Jasel Kutur və Köklə Sazı Saz Evi təqdim edir. Əziz tamaşaçılar, hər vaxtınız xeyir olsun. Xoş gördük hər birinizi. Bugün musiqiçilərimizin gündəliyinə 5 yazacağım. 5 yazacağım. Əziz tamaşaçılar, sizləri salamlayıram. Bilirəm ki, hər zaman bizim verişimizə sevə-sevə baxırsınız. Buyur Seyran xanım, siz də tamaşaçılara salamlayın. Mən də hər kəs salamlayıram. Hər kəs xoş gördü. Çox gözəl hava var. Həqiqətən də insan çox gözəl bu hava verir, bu gözəl hava. İnşallah xoş ovqat hər kəsin evinə. Bax, gözəl hava kimi xoş ovqat qatar. İnşallah, inşallah. Və əziz tamaşaçılar, sabah öbürsünün 4-cü günü bizim xoş ovqatda Sənin Ulduzun olacaq. Sənin Ulduzun altı başlayacaq. Gözəl müğənnilərimiz, gözəl musiqçilərimiz, instrumental musiqçilərimiz və gözəl səsi olan müğənnilərimiz qeydiyyatdan keçə bilərlər. Keçiblər, artıq bir 18 iştirakçımız var. Gözəl səsiniz varsa, gözəl oxumanız varsa, siz də gəlin Dostluq Köhnə Təhsilinin yanına. Orada mənim Köklə Sazı adlı həm məktəbim var, həm Info Production var. Gəlin orada qeydiyyatdan keçin. Siz də milyonlar tanısın. Çünki lider dünyanın hər bir yerində yayımlanır. Və bizə indi yer gəlmişkən, abi dostumuz var. Britaniyadan baxır. Böyük Britaniyadan. Salamlayır orada və bizim bir aşıq dostumuz var. Yazdı ki, mən baxıram verişimizə. Bugünkü qonaqlarımızı təqdim edək sizlərə. Sən əvvəlcə təqdim elə. Bədiyə ustası? Namik Məna. Namik Məna buradadır. Salamlayıram adaş. Və var ol əzim. Və Tovuz mahalından gəlmiş aşıqımız Ramil Azəri. Sən də salamlayıram aşıqdır. Bir o başdan, bir başdan danır. Ona görə salamladıq. Və Gillərin sənətçisi var. Gözəl xanımdır, gözəl dostumuzdur. Hər zaman onun manmahaları çox bəyənmişəm. Vaxtında, dövründə. Və o vaxtlar o xanıma mən fanatlıq edirdim. İndi fanatlıq edirəm. Söhbət yox. Yəni, o gənc vaxtlarımda onun mahnısı vardı. Bugün gəlin, köçən bacım, göç səni xoşbəxt olasa. Bir çox mahnıları var. Etiraf edirsənsə bunu, bu sənə böyüklüyündür, ürəyinin saflığından xəbər verir. Onu hər adam etiraf eləyir. O bilsin necə, onların kökü yoxdur. Onu etiraf etmirsə, onların kökü yoxdur. Halal olsun sən. İnsan, ben vaxtında bu xanımın dediyim sözləri bir 15 il bundan qabaq dediyim sözləri yenə də deyirəm. Çünki belə olmalıdır, insan belə olmalıdır. Yoxsa, nə bilim, İngiliz bayrağı kimi beləzmək, belə işlər məndə yoxdur. Və Arzu xanım buradadır, Arzu xanım da siz də xoş gəlmişsiniz. Və Abdül Azəri bizim xalq ulduzunun iştirakçısı olub. Sənə də uğur arzu edirəm. Bu musiqçilərimizi salamlayıram. Siz də buyurun bir kəlmə tamaşaçılarımızı salamlayın. Biz də salamlayırıq, qardaş, fürsətdən yararlanaraq sənin verilişindən. Çox saylı tamaşaçı izləyir sənin verilişi. Həqiqətən də günü-gündən daha da sənin verilişimin izləyiciləri artır. Və reytinglərdə birinciyik. Reytinglərdə birinci, xalqımızın sevinci, İfandakı dürinci. Bədahətən, bəli. Və gözəl qonaqlarla o biri qonağımızı da qoyub və təqdim edeyim də. Böyük sənətkarımız. Böyük sənətkarımız. Çox böyük sənətkarımız. Dövrümüzün dahi sənətkarlarına olan gitaranın şahı, gözəl insan, gözəl sənətkar. Rəmişə alqışlarla gələk qarşılayaqda. Yavaş, gəl. Xoş gəlmişsiniz Rəmiş müəllim. Siz bizim böyük sənət... Qırmızı köynək deyir arada. Həmiş olduğu kimi Rəmiş müəllim elə o təbii danışığından. Bizim ustadımızdır, gözəl sənətkardır, böyük sənətkardır. Allah Rəmiş müəllimə can sağlığı versin. Çünki Rəmiş müəllim kimi... Rəmiş müəllim canlı bir əfsanədir. Bunu mən hər zaman deyirəm. Rəmiş müəllim, siz də bir kəlmə bizim tamaşaçılarımız salamlayın. Siz gözəl sənətkarımızsınız, gözəl insansınız. Adı lider özü. Lider oğlanların kanallarını təbrik edirik. Kanallar da deyəndə bir dənədir. Lider bir dənədir. Burada liderlərin məkanıdır, bəli. Aşıq Namik də liderlərin lideridir. Sağ ol, əzizim. Mənim dostumu dəvət eləmişsiniz. Namik mənim qardaşımızdır. 30 ildən çoxdur.
Allah bu kanalın həməşə qapısını açıq eləsin. Amin. Bu kanala həmişə böyük sənətkarlar, istərsə saz ifa eləsinlər, istərsə tar, istərsə keman. Hamısının yaxşısı olsunlar. Can sağlığı arzulayıram. Namik, sənin də bu verilişlərini təbrik edirəm. Allah sənə də can sağlığı versin. Var olun, var olun demiş mənim. Gələn il, az günün əkimi yaşayaq. Namik məna sən az gününə bir polmetrajlı film yazacaq. İnşallah. Təşəkkür əzizim, var olun. Siz də bir kəlmə ilə tamaşaçılarımı salamlayın. Bugün çox danışmayacağım, çünki gözəl sənətkarlarımız var. Mən də gözəl mahnılar dəqmələr gəlsin. İzləyicilərimizi salamlayıram, bu gözəl sənətçiləri salamlayıram. Və sənətçilər yox, sənətkarlar. Bəli, sənətçi ayrı desin. Sənətçi məsul lider kanalının rəhbərlərinə təşəkkürümüzü bildirirəm ki, biz gənclərə dəstək olur. Namiq müəllim, çox sağ olun ki. Sağ ol əzizim, sənə də uğurlar. Siz də bizi dəvət eləmisiniz. Təşəkkür edirəm sizlərə. Çox sağ olun. Var əzizim. Arzu xanım, buyur. Mən də hər kəsi salamlayıram və Namiq, sənin verilişin inşallah xeyirli olsun, uğurlu olsun. Bir müddət bundan öncədən dəvət elədim məni verilişinə, yəni gələ bilməmişdim, amma bugün gəldim və çox məmnun oldum. Sən gözəl insansan, gözəl sənətkar, eyni zamanda gözəl insansan və biraz bundan öncə bizim dostumuz Namiq məna. Yəni dedi ki, yəni sən etiraf elədin, yəni ki, mən arzunu həmişə sevmişəm. Pərəstiş eləmişəm. Bəli, sən bunu nəinki efirdə, hər zaman yəni başqa yerlərdə də demişsən. Doğrudan da o sənin böyüklüyündür. Sənin o təvazökarlığındır. Ona görə də sən hər kəsdən seçilirsən. Mən səni çox istəyirəm. Var ol əzizim, var ol. Təşəkkür. Olanı deyirəm. Yəni o nəyisə xoşlamıram, nəyisə istəmirəm, onu zorla mənə dedikmə qeyrim. Mən də salamlayıram. Allah hamısına uzun ömür versin. Toz mahallan gəlir, Ramil Azəri. Bütün Toz elini, Qazaq elini, bütün Azərbaycanı salamlayıram. O cümlədən Londondan bizi izləyən Azər müəllimi salamlayıram. Baxın, bizə yazır, salamlayıram onu. Namazalı müəllimi, Seyfəddin doktoru salamlayıram. Çox sağ olun, var olun, Avq müəllim. Var ol, sənə bizim bugünkü verişə gəlib çıxmağına mənim çox bir əziz dostum var. Teyib müəllim, Teyib müəllim. Allah ona da uzun ömür can sağlamı. Çox dəyərli bir insandır. O da mənim o vaxt bir yarışmadaydım. Çox böyük mənə bir dəstək olmuşdu. Elə o gündən bugünə bizim mən onun bir əmi kimi xətrini çox istəyirəm. Kesmişin ondanın hesaba gələcəyi olmaz. O kişi mənə dedi ki, bu aşıq var, gənc aşıq. Qulaq asıb gördüm ki, əsl aşıqdadaş. Bəni də oxuyanda görəsiniz. Sənin saflığın, sənin sənətin, sənin peşəkarlığın özü şərait yaradır ki, sənə dəstək olsunlar. Bu günləri həqiqətən də bilirsən, o böyük kiçik kriteriyalarını qoruyub saxlamaq lazımdır və bizim xalqımızda da bu çox böyük önəm daşıyır. Bu günləri biz xoşbəxt insanlarıq ki, bu tarixi bir hadisədir ki, mən belə deyim də, biz Rəmiş müəllimdən bir səhnəni bölüşürük. Rəmiş müəllim həqiqətən də, Rəmiş müəllimə biz kənardan dayanmışıq, erişənliklərində, mağaralarında izləmişik, baxmışıq. Rəmiş müəllimin həddindən çox fanat ordusu, həddindən çox istəyənlər. Və gələn verişdə reytinglərdə birinci olur. Bəli, bəli. Çünki hər Rəmiş müəllimin bugün ayaq üstə olmağının səbəbkarı bizim Gülü xanımımızdır da, eşq olsun Gülü xanıma da. Doğrudan da Gülü, o elə bir günən ki, bir uşağın üstündə əsir. Mən görürəm ki, o nə qədər, Allah ona can sağlığı versin. Rəmiş mənim, var o. Sizin kölgəviz nə qədər bu sənətin üzərində var, bizlərlə bir yerdədir, biz buna fəxr edirik. Təşəkkür, təşəkkür adaş, var olun əzizlərim. Bizim verişin bir sponsoru da var, mənim Kökrə Sazı Saz evim. 7 yaşdan 50 yaşa zəm. Kim əgər saz sənətinin sirlərini öyrənmək istəyirsə, buyurun, gəlin. Və bir, keçən dəfə dediyim kimi... Mən yaşım 70-dir, mən gəlmək olar. Rəhmətli nəvəsi, amma səndən öyrənirsən ki, sən bizim əzmirsən Rəmiş müəllim, Allah sizi qorusun, siz böyük sənətkarsınız. Biz ki, mən sizin xətrini çox istəyirəm. Yəni, bu nəyəsə görə deyil. Çünki bizim hamımızın ustadımız Dədə Adalətlə sizin o vaxtı bir səhnəni paylaşmışsınız. İcaza ver, buradan Məzahir müəllimi salamlayayım. Məzahir müəllim, bizim elə oğlu, bizim Qədəbəyin İcra Mavini çox dəyərlidir. İcra həkim olub, bir 10-15 yirmi il. Dəyər dostumuz. O məndən xahiş eləyib ki, bir ana mahnısı rayalda ifa ilə. Ana haqqında Namiq mənada bir cümlə şeir desin. Bax, bax, bax. Sonra gitarı ilə ifa ilə. Və onun aşıq Namiq Gədəbəli.
onu mənə göndərsin. İstər diski fason, istər telefondan göndərsin. Arzuya bax, sevgilim. Mən səndən o kişi xəstəxanada idi, çıxın. Biz əziz dostumuzdur. Çox xətir, mən çox istəyirəm. O gözəl insandır. Onu həyata keçirərik. İnşallah, gözüm üstə. Bu efirdə olmasa da, gələn efirlərin birində bunları bir, bu kompozisiya formasındadır. Çünki burada digər qonaqlarımız da var. Amma çalışdığımız qədər gözüm üstə onu həyata keçirərik. İndi mən vaxt itirmədən istəyirəm ki, Rəmiş müəllim hələ kitara simlənin köklərinə qədər. Adaş, gəl meydana, bir gözəl bir qonaqlarımızı, hə? Nə deyirsən? Gözüm var olsun. Bir qonaqlarımızı bir salamlayaq. Sazla, sözlə. Fadiyə seygah ver, gedəndə qaytaracam. Yo, Namiq məna yox. Mayor Namiq. 114 yazır. Hə? Hə, adaş? Adaş, sən həm də seriala zarı çəkirsən, ha? Özdə mayorsan, ha? Amma əminlə yola getmirsən, ha, dayınla? Dayımla, Sercan Şıxovla. Sercan Şıxovla. Salamlayıram Sercan. Salamlayıram, bir də gözəl aktyorumuzu. Verilişimə gözəl qonaqlar gəlib, verilişimə gözəl qonaqlar gəlib, verilişimə gözəl qonaqlar gəlib. Adaş sənin mükəmməldir hər işin, adaş sənin mükəmməldir hər işin. Saz əlində meydanlarda gərdişin, saz əlində meydanlarda gərdişin. Çox baxımlıdır sənin bu verilişin, çox baxımlıdır sənin bu verilişin. Ürək istəyib ki ayaqlar gəlib, ürək istəyib ki ayaqlar gəlib. Verilişi və gözəl qonaqlar gəlib, verilişi və gözəl qonaqlar gəlib. Rəmişdir rəmiş, aramızda dahi rəmişdir rəmiş. Sənətin ulduz mah rəmişdir rəmiş, sənətin ulduz mah rəmişdir rəmiş. Gitaranın şah rəmişdir rəmiş, gitaranın şah rəmişdir rəmiş. Çalğısıyla lərziyə dağlar gəlib, çalğısıyla lərziyə dağlar gəlib. Verilişi və gözəl qonaqlar gəlib, ürək istəyib ki ayaqlar gəlib. Seyran xanım aparıcı tək əzəldi, Seyran xanım aparıcı tək əzəldi. Tamaşaçı gördü əhvalı düzəldi, tamaşaçı gördü əhvalı düzəldi. Arzu mələk xanım o qədər gözəldi, Arzu mələk xanım o qədər gözəldi. Görən deyir nurlu çıraqlar gəlib, sanki zülmətə bax çıraqlar gəlib. Verilişi və gözəl qonaqlar gəlib, ürək istəyib ki ayaqlar gəlib. Qatın adı dillər əzbəri, Xoşov qatın adı dillər əzbəri. Sənətin vardırsa əgər gəl bəri, sənətin vardırsa əgər gəl bəri. Abdul Azəri ilə Ramin Azəri, Abdul Azəri ilə Ramin Azəri. Adaş həmişə sizə dayaqlar gəlib, adaş kimi sizə dayaqlar gəlib. Ki ayaqlar gəlib, verilişi və gözəl qonaqlar gəlib.
vardı neçə sirdaşım, Gədəbəydən vardı neçə sirdaşım, yaxşılarla həmişə ucalmış başım, yaxşılarla həmişə ucalmış baxır, baxır Surxayla Xasay qardaşım, baxır Surxayla Xasay qardaşım, sənətə sənətkarə dayaqlar gəlib, sənətə sənətkarə dayaqlar gəlib, verilişi və gözəl qonaqlar gəlib, ürək istəyib ki ayaqlar gəlib, verilişi və gözəl qonaqlar gəlib, ürək istəyib ki ayaqlar gəlib. Kəlmə, xəstələnmə, görüm gözə də gəlmə, salam göndərək məzahir məlimə, salam göndərək məzahir məlimə, salıb Gədəbəydə soraqlar gəlib, verilişi və gözəl qonaqlar gəlib, ürək istəyib ki ayaqlar gəlib, verilişi və gözəl qonaqlar gəlib, ürək istəyib ki ayaqlar gəlib, Təşəkkür adaş Varol. İndi isə Lider TV-də reklamlar gəlir. Gəlsin. Əsr İtalyan məişət avadanlığına sahib olmaq istəyirsinizsə, Kompani mağazasına üzvdən. Rəngarəng və retro stilli soyuducular. Super dizayna malik qaz plitələri. Əsr İtalyan sobaları. Sürətli yumaya malik paltar yuyan maşınlar. Paslanmayan polad kranlar. Əsl İtalyan moykaları. Bütün bunlar yalnız Kompani'de. Sultan. Rahatlıq və istirahətin əvəzsiz ünvanı. Geniş, yaraşıqlı və komfortlu Sultan istirahət kompleksi sizi sultanlara layiq istirahətin keyfini çıxarmağa dəvət edir. Çəllək, quru buxar və türk istilik və qar otaqlarında bədəninizə təpər, ruhunuza dinclik gətirəcəksiniz. Geniş hovuzdan istifadə edib, ayaqlarınızı isti tası saxlayıb, pür rəngi çayın keyfini yaşayacaqsınız. Xoşanların məhsud dəqiqələri, ruhunuzun dinclik tapacağı Sultana buyurun. Fitness salonda stres atın, VIP otaqda keyfinizin sultanı olun. Ünvan Çobanzadə küçəsi 15A. Telefonlar 012 520 1577 051 330 9001. Sultan. Dincəl və rahatlan. VIP Dental. Sağlam dişlərə sahib olmaq istəyənlərin seçimi. Sağlam dişlər sağlam həyat deməkdir. Həkim stomatoloq, implantoloq Samir Alışov pasientləri qəbul etməkdədir. 2005-ci ildən fəaliyyət göstərən VIP Dental ən son texnoloji avadanlıqlar, preparatlar və ən müasir üsullarla xidmət göstərir. Problemlərin aradan qaldırılması üçün ortopedik, ortodontik, terapevtik, implantologiya, müayinə və müalicə üsullarından istifadə olunur. Sağlam təbəssümə bizimlə sahib olun. Ünvan Bakı şəhəri Nəsimi rayonu Süleyman Rüstəm küçəsi 143A. Əlaqə nömrələri 055 552 22 23 012 440 35 71. Jasel Couture xanımlara bura gətirən yüksək cazibə və nəfis zövqdür. Hamıdan sizi fərqləndirən zərif əl işi ilə hazırlanan xüsusi ziyafət libasları və göz qamaşdıran parçalardır. Tanınmış modellər tərəfindən dünya brendlərinə məxsus parçalardan yalnız sizə məxsus olacaq ziyafət geyimləri tikdirə, eyni zamanda hazır ziyafət geyimləri əldə eləyə və kiraya götürə bilərsiniz. Ünvan Nərimanov rayonu, Fətəli xan Xoyski 101A. Jasel Couture. Cazibədar xanımların seçimi. Diplomat kişi geyimləri mağazası. Yüksək zövqün və klassik tərzin ən uyğun məkanı. Aparıcı geyim markalarının təqdim etdiyi kostyumlar, köynəklər, ayaqqabılar, kəmərlər və daha nələr. İtaliya, Baccosa, Romano Botta, Bruno Bellini, Renzo Rinaldi, Mario Zell, Galavani, Berlucci, Daniel Tissu markalarından geyinmək üçün diplomat olmaq lazımdır. Ünvan Nərmanov rayonu, Fətəli xan Xoyski küçəsi 101A. Diplomat, elegant kişilərin seçimi.
Aşıq Namiq Fərhadoğlunun saz kursları. Saza, sözə maraq olan 7-dən 50 yaşadək hər kəsi saz kurslarına üzv olmağa dəvət edirik. Peşəkar aşıqlardan qısa müddətdə sazın sirlərinə yələnmək istəyirsinizsə, tələsin. Klassik və müasir el havalarını öyrənin. Qorxud yadigarını siz də sinənizə daşıyın. Saz evində sazların təmiri və satışı da həyata keçirilir. Telefonlar 057-133-33-43, 055-210-40-05. Ünvan Mirəli Qaşqay küçəsi 44, Dostluq kinoteatrının arxası. Xoş ovqat, Rasim müəllim ansamblu. Rasim başda olmaqla bütün musiqistlərimizi salamlayıraq, var olun. Və istərdim ki, bizim bir fotoqrafımız var. Hər zaman var olsun ki, gəlir bizim, o da bizim Gədəbəylidir. Anar Hüseynov. Maşallah, Namiq bəy, bütün yerlərimizi yığmışsınız. Nəyinə məliyəmdə, belə olmalı. Yəni, əgər rayondan öndə olan bir incəsənət aləmində bir insan varsa, o da nəyə ki mən yerlərimə, hər kəsə mən dəstək olunam. Dördüncü günü bizim sənin ulusun yarışmamız başlayır. Azərbaycanımızın bütün bölgələrindən orada insanlar var. İstər oxuyanlar, istər aşıqlar, istər. Çünki, sən izlədə, özündən sonra iz bıraxmalısın. Şükürlər olsun Allaha ki, bu 35-36 yaşda biz bu iz bıraxmağı bacarmışıq sözün yaxşı mənasında. Ona görə var olsunlar. Və bizim bir Fərid qardaşımız var, Fərid Əliyev. Bu da bizim YouTube kanalında çox nə qədər aşıqlar, nə qədər sənətkarlar, nə qədər böyük sənətkarlar var. Onun hamısını, ifasını YouTube kanalına yükləyir Fərid Əliyev. Sadə təşəkkürümü bildirəm. Gələ bax belə, bu işi də davam elə. Çünki gözəl sənətkarlarımızı, təbii ki, efir də olur. Efir, budan çıxana sonra görürüz YouTube-a yükləyir. Bax bizim o dəyərli qardaşımız Fərid Əliyevdir. Sadə təşəkkürümü bildirəm Fərid. İndi mən istərdim, kimi çağıraq? Mən istərdim Arzu xanımı dəvət eləyə ifa eləsin. Mən də biraz uşaqlığıma qayıdım. Can, can, ay sağ ol. Arzu xanım. Niyə Arzu xanımı elə səndən 2-3 yaş böyük olar da? Arzu xanım elə. Gəl Arzu xanım, gəl əzizim. Səndən gözəl bir nəğmə eşidək. Thank you.
Təşəkkür Arzu xanım, gözəl bir əsər idi. Niyaməddin Musayevin gözəl bir əsəri idi. Var olsun, sən də gözəl oxumuşsun. Tamamilə doğrudur. Mən efir vasitəsilə, yəni Niyaməddin müəllimə təşəkkür eləyirəm. Yəni o hər zaman mahnılarını, öz repertuarında olan mahnıları icazəsini mənə verir və mən ifa eləyirəm, onu burdan öpürəm, bağrıma basıram bir daha. O gözəl sənətkarımız. Mən də gözəl sənətkarımız Rəmiş müəllim. Buyurun meydana, sizdən gözəl bir ifa gəlsin. Özə Rasim deyir ki, o Rəmiş müəllim deyir ki, bu sintezatoru mən bəyənirəm. Ustaddır da, ustad hansını istəsə onu da ifa edə bilər. Ustadın sözü müzakirə müzakirə olunmur, ha, sağ ol. Əziz tamaşaçılar, 4-cü günü saat 13:00-da gözəl sənin ulduzun olacaq. Hər həftənin 4-cü günü. Sizin də gözəl oxumağınız, gözəl səsiniz varsa, gəlin qeydiyyatdan keçin. Bilirsiniz necədir? Elə sənətçilər var ki, mənim efir boyu əlaqə nömrəm gedir, 50 yaşı var. Hətta 50 yaşı var bu insanlar efir məkanlarına çıxa bilmir. Sizlər üçün bu şəraiti təbii ki, Lidiya TV-nin rəhbəri sağ olsun, onlar və mən yaratmışam. Gəlin qeydiyyatdan keçin və xalqımız sizi tanısın. Mən bilirəm ki, bu yarışmamızda da bir gözəl səsləri Azərbaycan xalqına tanıdacaq. Rəmiş müəllim, buyurun. Biraz səsini, gitaranın səsini biraz qaldırır. Tapmıyıram könlümə həmdəm nə edim Belə getsə məni məhv eləyəcək qəm nə edim Daha təklik məni qərq eylədi göz yaşlarına Kiməsə əymədiyim qəddim olub xəm nə edim Qərib halıma ellər əcəba Mən özüm saxlamayım özümə matəm Nə edim? O qədər doğmalaşıbdır ki mənə qüssə kədər Qəm gəzir gözlərim olsam belə xürrəm Nə edim? Sirrimi namiq, baxa biganə gülə Açmaram sirrimi namiq, baxa biganə gülə Köçməyim qəbr evinə Dərd ilə bahəm nə edim
Təşəkkür, təşəkkür Rəmiş müəllim, var olun. Azərbaycanımızın bir çox rayonlarından reklam arası, hətta İmişlidən, Salyandan, bir çox rayonlardan zəhlər var. Sizlər hər birinizi salamlayırlar. Və bizim bir dostumuz var, Raul. Raul Gədəv, o da yazır ki, Rəmiş müəllim deyir, mənim dostumdur, onu öpürəm, bağırma basıram. Sağ ol, Raul. Bax, sənin adından Rəmiş müəllimi salamladım. İndi mən istərdim, bizim aşığımız varsa burada, bir aşığa bir yol verək, görək biz aşıq nə edir. Tovuz mahalından gəlib, sonra bizim qardaşımız Abdül Azəri də, ondan da gözəl bir mahnı. Buyur aşıq, sazını götür gəl meydana görək. Bu dövrandan aşıq, bağırına bas, sədəflı sazı, min cavablı bir sualdan danışaq. Məclis quraq, söhbət edək, saz tutaq, ağzündə qoşa xaldan danışaq. Qoy söz alın bir günahsız dodaqdan, düşmən baxsın, həsrət çəksin uzaqdan. Yar bəzənib çıxan zaman otaqdan, çiynindəki tir məşaldan danışaq. Vurğun deyər bir dərd bilən yar olsun. Ay Rəmiş müəllim, zülfü bulud, ağ sinəsi qar olsun. Dedim, yaxşı gündə də, yaman gündə də var olsun. Qədir bilən əhli haldan danışaq. Böyük Səməd Vurğun, Allah rəhmət eləsin Səməd Vurğun. Hadi.
əsr aşıq idik, dayan. Bax, görürsünüz, aşığın, aşığa ait Rəmiş mənim, xayiş edəm dinləyin, Rınamik Madaş, xayiş edəm dinləyin. Əsr aşıq necə olmalıdırsa, sat salınmaq, oxumaq, toksuz, zatsız, baxsa öz sazında heç bir şey. Əsr, əsr aşıq belədir, çox gözəl oxudur. İndi səndən bir bəndə qara sif elə oxu, bir bənd. Bir bənddə qara soxu, biraz yaxın. Biraz da mikrofona yaxın ol. Aşıq. Təşəkkür, çox gözəl ifa idi. Aşlar birinin üzvüsən? Zəlimxan Yaqufun rəhmətli. Zəlimxanın vaxtında rəhmətli, Xalq Şairin vaxtında üzvü idi. Amma bax, çox hörmətli Məhərrəm müəllim, professor Məhərrəm müəllim. Yaqın ki, görürsən da, bax, belə bir istedadlar var. Bu sizin vəzifə borcunuzdur ki, belə bir aşıqları ora üzv yazasınız və dövlət tədbirlərinə çıxardasınız. Amma mən Aşıq Namiq olaraqdan, Birliyi RTV olaraqdan, NF Production olaraqdan belə gəncləri hər zaman, belə istedadları hər zaman verişimdə çıxardıram. Uğurlar sənə əzizim. Səni açla Kökrə sazının 8-ə SMS-siz yarışmadır. Səni ora qoşacam. Sən oxuyarsan xalqımı səni tədiyən ki, bax belə bir istedad var. Və feyzəb olar. Uğurlar sənə. İndi isə Lider TV-də reklamlar. Reklamlardan sonra buradayıq. Salamlayırıq, var olsunlar. Çox gözəl efirimiz gedir. Azərbaycanımızın bir çox rayonlardan, Bərdədən, Azərbaycanımızın bir çox rayonlarından, bütün dünyanın bir çox yerlərindən zəhlər gəlir. Hər kəs bir gözəl sənətkarlarımızı salamlayırlar və onlara qucaq dolusu salamlarını çatırlar. İndi istərdim bizim bir gənc müğənni var. Sən hansı rayondan gəlmirsən? Gəlmişəm. Mən əslən Şabran rayonunun Şahnəzərli kəndindənəm. Mənə reklamlaması dedin ki, axı Şabranları salamlayaq. Bəli, əlbəttə ki, Şabran rayonuna bizim izləyən insanlara, Şahnəzərli kəndinə salamlarımızı göndəririk və bizi izləyənlərin şərəfinə yeni mahnımı səsləndirəcəm. Buyurun, dinləyin. Abdul Azəri, uğurlar sənə. Onu görəcəm, onu sevəcəm, onu görəcəm, onu sevəcəm, onu görəcəm, onu sevəcəm, onu görəcəm, onunla evlənəcəm. Düşmüşəm yar sorağına, gözün gözəli axtarır. Xəyalımda bir gözəl var, qəlbimin tacı hardadır. Düşmüşəm yar sorağına, gözün gözəli axtarır. Xəyalımda bir gözəl var, qəlbimin tacı hardadır. Tapsam onu sevəcəm, könlümün zövqünü tapsam onu sevəcəm, qəlbimin tacını tapsam onu sevəcəm, könlümün zövqünü tapsam onu sevəcəm, onu görəcəm, onu sevəcəm, onu görəcəm, onu sevəcəm, onu görəcəm, onu sevəcəm, onu görəcəm, onunla evlənəcəm. Tay olan özü özümə yar olan
tacını tapsam onu seveceğim. Könlümüz övgünü tapsam onu seveceğim. Onu göreceğim, onu seveceğim. Onu göreceğim, onu seveceğim. Onu göreceğim, onu seveceğim. Onu göreceğim, onunla evleneceğim. Sevgime sadık olan, aşkıma hemdem olan, nazlı gamzesi olan, can alan yar seveceğim. Sevgime sadık olan, aşkıma hemdem olan, nazlı gamzesi olan, can alan yarı seveceğim. Kalbimin tacını tapsam onu seveceğim. Könlümün zövgünü tapsam onu seveceğim. Kalbimin tacını tapsam onu seveceğim. Könlümün zövgünü tapsam onu seveceğim. Onu göreceğim, onu seveceğim. Onu göreceğim, onu seveceğim. Onu göreceğim, onu seveceğim. Onu göreceğim, onunla evleneceğim. Onu göreceğim, onu seveceğim. Onu göreceğim, onu seveceğim. Onu göreceğim, onu seveceğim. Onu göreceğim, onunla evleneceğim. Teşekkür ederim, teşekkür. Çok sağ olun. Teşekkür. Ve Namık müəllim, ben isterim ki bu mahnının musiqisi və sözləri kim aidsə onu da qeyd edim. Murad qardaşımıza təşəkkürümüzü bildirirəm. Murad Səlyanlı. Təşəkkür edirəm bu gözəl. Ay mənim ana kürüm. Bəli, bəli, bəli. Eşq olsun. Uğurlar sənə. Abdul Azəri bizim qardaşımız. İndi mən istərdim ki sonunda bizim müğənnilərimiz yenə bir canlı ifə alacağım onlardan, eşitəcək daha doğrusu. Adaş, gəl bir qısa bir 3-4 dəqiqə bizim kimizə vaxt ayıraq. Verişimizin bitməyinə düz 20 dəqiqə vaxtımız var hələ. 20 dəqiqənin 4 dəqiqəsini bizə. Hə, amma 2 dəqiqə yarım indi qutara bilsə ya adaş, hə? İnşallah. Hə? Qoşula bilərsiniz. Siz də istəsəniz bizə qoşula bilərsiniz. Fa deyəzdi, fa yox. Adaş, sən Simandan buradan bütün Gədəbəy cəmaatını salamlayıram. Eşq olsun Azərbaycanımıza. Gəlin alqışlayaq Azərbaycanımızın bütün bölgəsini. Mən Gədəbəydə çox el şənliklərində olmuşam. Allah Məzahir müəllimin canını sağ eləsin. Məzahir müəllim də mən 25 illik dostumuzdur, qardaşımızdır. Bəli, biz Rəmişlə də bir yerdə olmuşuq. Bəli. Gözəl bir ziyafət. Eşq olsun. Buradan sıxıb elə gedəcək ora inşallah. İnşallah. Mən yaxşı xatırımdadır ki, Rəmiş idi, ağasəm çıldaq idi. Məndim, aşıq ədalət idi. Biz 25 ilin söhbətini edirəm. Gədəbəydə el şənliklərində olanda. Gəlsin. Eşq olsun Azərbaycanımıza. Ay Namik, Gədəbəydən Allah rəhmət eləsin, akademik Qoşqar Əhmədov. Qoşqar Əhmədov. Rəhman Dəmir yolun prokuroru, mənim dostlarımdır bunlar hamısı. Nürəddin dostumuz vardı. Qoşqar Əhmədovun elə bizim göz akademimiz Qoşqar Əhmədovun qızı elə bizim verişimizə baxır büyük. Qoşqar Astarada gəlindir. Belə deyə o zonada yaşayır. Qoşqar müəllimin evlərində mən çörək kəsmişəm. Düz 45 il bundan qabaq. Allah rəhmət eləsin bütün gözəl insanlara, gözəl necə dahilərimizə və Namiq adaşımızla da gözəl bir ifa gəlsin. Bəli. Can qurban. Budu cənnət Gədəbəydə, əks olunu budu cənnət Gədəbəydə. Çox səfalıdır təbiət Gədəbəydə, çox səfalıdır təbiət Gədəbəydə. Keçirirəmiş yaşa dolmuşuq, ömür keçirirəmiş yaşa dolmuşuq. Amma nə saralıb nə də ki solmuşuq, amma nə saralıb nə də ki solmuşuq. Gədəbəydə çox toylarda olmuşuq, Gədəbəydə çox toylarda olmuşuq. Yenə də görüşər gəlbət Gədəbəydə, yenə də görüşər gəlbət Gədəbəydə. Əks olunubdur cənnət Gədəbəydə, çox səfalıdır təbiət Gədəbəydə. Gədəbəydə
məqam göndərək, Surxaya da şirin kalam göndərək. Rast ki düşübdürsə məqam göndərək, Surxay üçün şirin kalam göndərək. Qasay məlimə də salam göndərək, Qasay məlimə də salam göndərək. Vardı neçə şəxsiyyət Gədəbəydə, Vardı neçə şəxsiyyət Gədəbəydə, Çox səfalıdır təbiyyət Gədəbəydə, Həks olunubdur cənnət Gədəbəydə. Əhli hər yana səs saldılar, Gədəbəy əhli adı ilə ucaldılar. Qartal kimi dağlara səs saldılar, Qartal kimi dağlara səs saldılar. Düşmənlərdən baş kəndi aldılar, Düşmənlərdən baş kəndi aldılar. İgidlərdə var cürət Gədəbəydə, İgidlərdə var cürət Gədəbəydə. Əks olunubdur cənnət Gədəbəydə, Çox səfalıdır təbiyyət Gədəbəydə. Gədəbəyimdir ölkənin cənnət bağı, İgidlərin ərənlərin oylağı. Gədəbəyimdir ölkənin cənnət bağı, İgidlərin ərənlərin oylağı. Adaşı da yetirib Gədəbəy torpağı, Adaşı da yetirib Gədəbəy torpağı. Sənə verilibdir sənət Gədəbəydə, Sənə verilibdir sənət Gədəbəydə. Çox səfalıdır təbiyyət Gədəbəydə, Əks olunubdur cənnət Gədəbəydə. Çox əzizdir Gədəbəy ünvanı, Mənə çox əzizdir Gədəbəy ünvanı. Çünki o yerdə var ölümün dərmanı, Ölümün də var o yerdə dərmanı. Bir yanda mormor, bir yanda nazanır. Bir yanda mormor, bir yanda narzanı. Vardı min cürə sərvət Gədəbəydə, Vardı min cürə sərvət Gədəbəydə. Çox səfalıdır təbiyyət Gədəbəydə, Əks olunubdur cənnət Gədəbəydə. Adaşı da yetirib Gədəbəy torbağı, Adaşı da yetirib Gədəbəy torbağı. Sənə verilibdür sənət Gədəbəydə, Sənə verilibdür sənət Gədəbəydə. Sənə də verildi sənət Gədəbəydə, Əks olunubdur cənnət Gədəbəydə. Eşq olsun Gədəbəyə, eşq olsun Azərbaycanımıza. Var ol əzizim, var ol, Allah razı olsun. Bu gözəl bir, bizim məni yetirən Gədəbəy torpağını mən deyərdim ki, onların şərəfinə idi. İndi istərdim, Rəmiş müəllim, sizdən də bir qısa ifa gəlsin, sonra bizim gözəl sənətçilərimizdən bir yenə bir canlı bir ifa gələcək. Bəli, indi Rəmiş müəllim bir dənə də ifa etsin, sonra isə Arzu xanım və Abdül qardaşımdan bir canlı bir ifa. Əziz tamaşaçılar, Rəmiş müəllim hazırlaşana qədər 4-cü günü inşallah sənin ulduzun efirdə olacaq. Sizin də gözəl səsiniz, gözəl oxumağınız varsa gəlin qeydiyyatdan keçin və sizlər də hər kəs, belə deyək, Azəri xalqı tanısın. Məncə, gözəl bir şansdır, gözəl bir şəraitdir sizlər üçün Lider TV və biz yaratmışıq. Buyurun, Rəmiş müəllim. Buyurun.
Təşəkkür Rəmiş müəllim. Gözəl bir əsər idi, gözəl bir ifa idi. Var olun, sizə Allah qorusun. Arzu Mələk və Abdul Azəri. Sizdən də canlı bir ifa gəlsin. Tamaşaçılarımızla sağollaşıram. Rəmiş müəllim, sizi öpürəm, bağırıma basıram. Var olun, siz gözəl sənəskarımızdır. Adaş, son dövrlərdə Rəmişin ən gözəl çıxışı da. Belə ürəklə çıxış, sayı seçmək olar. Bəli, sizə təşəkkürümüzü bildiririk. Və bizi xaricdən izləyirlər. Bəli. Ukraynadan. Mən dostlarım Səhim Ağ Söhbə. Oxu, oxu, bu danışmaq üçün, oxu əzizim. Oxumaq üçün. Onlara salamlarımı göndərirəm və gömürlü balası. Yaxşı, bildim. Yaşar qardaşımıza salamlarımızı göndərir. Bu mikrofon oxumaq üçündür, danışmaq üçün. Və oxumaq gəlir, heç küsməyin yeridir mi? Gözlerim axtarır seni,
gözlerim axtarır səni.